Sosial problemlər içində itib batanlar, dələduzluq cinayət hadisələri ilə üz-üzə qalanlar, bir sözlə probleminə çarə axtaranlar. Real TV-də sizin vaxtınızdır. İlkin xəbər efirdədir. Hər vaxtınız xeyir. Əvvəlcə qoy onu deyim ki, bugün olduqca maraqlı və dinamik bir efir izləyəcəksiniz. Odur ki, vaxt itirmədən yaxın dəqiqələr ərzində danışıb göstərəcəklərimizə qısaca nəzər salaq. Ucarda avtomobil yandı, sürücü öldü. Sayıları 1 idi, oldular 16. Dizayn təmir inşaat şirkətindən dad edənlər artır. Yoxa çıxan şirkət rəhbəri ilə görüşüb pullarını geri almaq istəyən şikayətçilər şirkət binası önünə toplanıb etiraz etdi. Bərdədə 60 hektardan çox torpaq susuzluqdan çat verir. Su axtarışında olan fermerlər etiraz edir. Ramanada zil qaranlığa qərq olan küçələrdən reportajımız var. Təhlükə saçan avtomobil yollarından həyatını riskə atıb keçənlər kim? Göz gözü görməyən küçələrdə hər an qorxu içində yaşayanlar kim? İmdad diləyən Ramana sakinlərinin səsinə səs verən tapılacaqmı? İlkin xəbərə sona kimi baxsaz, bundan da xəbər tutacaqsınız. Beləliklə, biz başladıq. Elə ki, hava qaraldı, Ramana qəsəbəsində həyat bir növ dayanır desəm, yerinə düşər. Zil qaranlıq küçələrdə qorxa-qorxa evinə gedən yolu axtaran kim, təhlükəli avtomobil yollarından yolun o biri tərəfinə keçənə qədər bildiyi bütün duaları oxuyan kim, həyəcan təbili çalan Ramana sakinləri ilə qaş qaralan vaxt əməkdaşımız Nigar həmsöhbət olub. İzləyək. Ramana qəsəbəsinin Şuşa küçəsinin ətrafında yaşayan sakinlər piyada zolağının olmamasına narazıdır. Onların sözlərinə görə, keçid nişanı olsa da zolaqların çəkilməməsi səbəbindən əksər sürücülər piyadalara yol vermir. Onlara da qalır yolu sürətlə şütüyən avtomobillərin arasından dua oxuya-oxuya keçmək. Burada bir dənə nə təhlükəsiz şəhər kamerası var, nə işıqlandırma var, nə bir səki var piyada getmək üçün. Yəni, çox təhlükəlidir. İnanırsınız, axşam vaxtı şəhər qarışır, məsələn, əlaxsus, məsələn, payız qış aylarında. Dükan tərəfə getmək istəyirsən, gedirsən, sahibsiz itlər var, keçirsən, görmürsən, yəni sıfır, çox sürətli sürürlər. O ara məktəbdən, burada məktəb var, məktəbdən misal üçün uşaqlar çıxır, evi yaxındır da, gəlir çiyinində sumka ilə uşaqdır, deyək ki, 5-də, 6-da, 7-də oxuyan. Yəni, o hamısı bədbaxtçılıqdır da, yəni, niyə elə bir şey olsun ki, ən azından müəyyən bir məsafəli burada işıq dirəkləri və bir də ən əsası, O dörd yoldan keçəndən sonra düz o başa qədər bəlkə də 1 kilometrdən çox məsafədir. Bir dənə yəni o nəzarət kamerası yoxdur. Deyək ki, bax, gecə saat 12-1, bax, piyadalar gedir. Buradan baxanda heç görsənmir o. Özümüz də görürsünüz ki, görsənmir. Maşının da yenə dediyim kimi, yalnız gələk uzaq vuran işıq vırsın ki, o görsün ki, bax, o yolun qırağında durub da onu vırmasın. Düz böyründən keçir. Avtomobil yolunda işıq dirəklərinin olmaması isə gecələr təhlükəni daha da artırır. Küçənin işıqlandırılmaması səbəbindən sürücülər yolu keçmək istəyən piyadanı görmür. Bu da küçədə tez-tez bədbəxt hadisələrə gətirib çıxarır. Qəza çox olub. Yəni yenə deyirəm, bilirsiniz göz qabağında da yəni üzr istəyirəm. Yəni bir söz var da görünən kənd bələdçisi istəmir. Yağış 1 saat yağdı. Topuğacam burada palçıq olur. Məcbursan quru yerə çıxarsan, orada da ya canından olacaqsan ya da məcburən üzr istəyirəm. Bir də paltardan çıxmalısan. Məsələ ilə bağlı öncə Ramana qəsəbə bələdiyyəsini üz tutduq. Bələdiyyə rəisi Turqay Qəribov bildirdi ki, problemin həlli üçün müvafiq addımlar atılır. Qeyd olunan məsələ ilə bağlı vətəndaşlar tərəfindən ərizə ilə Ramana bələdiyyəsinə müraciət olunmuşdur. Müraciətdə qeyd olunan problemlərlə bağlı Ramana bələdiyyəsi tərəfindən aidiyyəti üzrə rəsmi müraciət olunacaq. Nəzərə almanızı xahiş edirik.
Əlavə olaraq Yerüstü Nəqliyyat Agentliyinə də pənah apardıq. Qurumun mətbuat xidmətindən verilən cavab da müsbət oldu. Bildirildi ki, problemli yolda piyada zolağı çəkiləcək. Yol nişanlama xətlərinin boyalarının silinməsi və rənginin solması yoldakı hərəkət intensivliyi və meteoroloji amillərin təsiri ilə əlaqədardır. Silinən nişanlama xətlərinin yenilənməsi mərhələli qaydada həyata keçirilir. Yaxın zamanda sözgedən ərazidə də piyada zolağı yeniləcək. Nə deyək, əsas odur ki, sakinlərin təhlükəsizliyi və rahat gediş-gəlişi təmin olunsun. Əks halda məsələyə yenidən qayıdacağıq. Ucar rayonunun Müsüslü kəndində yanacaq daşıyan yük avtomobili yanıb. Getdikcə miqyası genişlənən yanğın ərazidəki tikiliyə də keçib. Yanğının daha da genişlənməsinin qarşısı alınsa da, sürücünün həyatını xilas etmək mümkün olmayıb. Bakı-Qazax magistral avtomobil yolunun Ucar rayonu Müsüslü kəndi ərazisindən keçən hissəsində qəzaya düşmüş yanacaq daşıyan yük avtomobilində yanğın baş verib. Yanğın nəticəsində avtomobilin sürücüsü ölüb. Yanğınla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri əraziyə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən, yanğının qəza nəticəsində yol kənarına aşmış yanacaqla dolu yanacaq daşıyan avtomobilin çənində baş verdiyi və yaxınlıqdakı tikiliyə keçdiyi, habelə genişlənmə riskinin yüksək olduğu müəyyən edilib. Lakin yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində yanğın qısa müddətdə məhdudlaşdırılaraq söndürülüb. Yanğın nəticəsində yanacaq daşıyan yük avtomobilinin yanar konstruksiyaları və 40 ton yanacaq, vətəndaşa məxsus yardımçı tikili yanıb. Yanğının digər tikililərə keçməsinin isə qarşısı alınıb. Qeyd edək ki, aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır. Davam edirik. Xatırlayırsınızsa, ötən buraxılışlarımızdan birində evinin təmirini dizayn şirkətinə etibar edib, min peşman olan Könül Xəlilovanın problemini işıqlandırmışdıq. Bugün yenidən o mövzuya qayıtdıq, amma bu dəfə Könül Xəlilova tək deyildi. Zərər çəkənlərin sayı 16-nı ötürdü. Məsələ ictimailəşəndən sonra üzə çıxan digər şikayətçilər bugün tikinti şirkətinin yerləşdiyi binanın qarşısına toplaşıb, etiraz edirdilər. Baş qaldıran etiraz səsləri öz nəticəsini verdimi? Onlarla şikayətçinin səsinə səs verən tapıldımı? Ətraflı reportajı izləyək. Cavab verəcək. Əliyev Məhəmməd Abbasoğlu çıx bizim qarşımıza cavab ver. Ay Məhəmməd. Əsəbləri taruma çəkilən onlarla vətəndaş sözü bir yerə qoyub etiraz etmək üçün təmir və dizayn şirkətinin yerləşdiyi binanın qarşısına toplaşdı. Onların bu hayküyünə səbəb isə dizayn və təmir tikinti şirkəti olan Abbasoğlu İnşaat tərəfindən aldadılmalarıdır. Hər halda bu qədər narazi insan obyektivimiz qarşısına keçib belə iddia etdi. Həmin hayküy pulunu geri ala bilməyən vətəndaşların iddialarını elə onların öz dillərindən təqdim edəcəm. Amma əvvəlcə bir nüansı diqqətinizə çatdırmaq istəyirəm. Daimi izləyicilərimizə adını çəkdiyim Abbasoğlu İnşaat şirkəti yəqin ki, tanış gəldi. Bax, bu qədər şikayətçini bir araya gətirən əsas səbəb bir neçə gün əvvəl eyni şikayətlə ilkin xəbərə müraciət edən Könül Xəlilovanın odlu alovlu çıxışı olub. O da hazırki müsahiblərim kimi evini təmir etdirmək üçün üz tutduğu Abbasoğlu İnşaat dizayn şirkəti tərəfindən aldadıldığını deyirdi. Mən bu Məhəmməd Əliyev adlı şəxsi axtarıram. İstəyirəm üzə çıxsın və bizə dəyən zərəri, vurduğu zərəri ödəsin. Bu adamı heç yerdə tapmaq mümkün deyil, qaçır, şirkətinə də gəlmir, telefonlara da cavab vermir. Elə bu sujet efirə gedər getməz, Könül Xəlilova ilə eyni talini bölüşən onlarla insan ortaya çıxır, zərər çəkənlər sosial şəbəkə vasitəsilə bir-birini tapır, eyni amal ətrafında birləşdikləri üçün WhatsApp qrupu yaradırlar. Uzun axtarışlardan, götür-qoydan sonra son çarı olaraq şirkətin qarşısında etiraz etməyə qərarına gəliblər. Vətəndaşların bizə ünvanladığı müraciət əsasında biz də yenidən həmin adı qalıb rəhbəri ərşə çəkilən
tikinti şirkətinin ofisinə yollandıq. Dəymiş ziyanın miqdarı adamdan adama dəyişir. Kimi 7, kimi 12, kimi 20, hətta bəziləri 35 min manat məbləğində ziyana düşdüyünü deyir. Şikayətçilərin dediklərinə inansaq, ümumi 16 zərər çəkinə dəymiş maddi ziyan 200 min manatdan çoxdur. Mən bura gəlmişəm ki, mənim pulumu geri qaytarsın. Çünki onun gördüyü 80% mənim pulu, müqavilə pulunu alıb, amma 10%, 20% iş görüb, o işin də heç bir bıraqdı başdan ayağa. İşin də heç bir keyfiyyəti yoxdur. Mən indi təzdən o evi söktürməliyəm, təzdən tikdirməliyəm. Bizim yəni çıxsın pulumuzu versin və bu keyfiyyətsiz işi necə görübsə, öz praravları ilə məsuliyyət daşıyan kim varsa bu şirkətdə hamısı çıxsın, cavabını versin. Yəni biz qəpik-qəpik pulumuzu yığmışıq, halal pulumuzu vermişik o insana ki, yəni bizim evimizi təhvil versin. Zaman keçdikcə qarşı tərəfdən cavab gəlmədiyi üçün daha da hiddətlənən zərər çəkənlər çıxış yolunu şirkətə daxil olub ofisin qapısında dayanmaqda gördü. Ofisə çatar-çatmaz qarşılaşdığımız mənzərə isə belə oldu. Keçən dəfəki gəlişimizdən fərqli olaraq artıq ofisin girişində olan Abbasoğlu inşaatın lövhəsi qaldırılmışdı. Səbəbini soruşduqda isə kamera qarşısında görünmək istəməyən binanın səlahiyyətli nümayəndəsi artıq həmin şirkətlə əməkdaşlığı bitirdiklərini və müqaviləyə xitam verildi. Bildirdi. Elə bu an bir himə bəndi olan onlarla şikayətçilərlə qarşı tərəf arasında bir dava düşdü ki, gəl görəsən. Niyə çıxardınız? Siz görürsünüz ki, burada çəkiliş gedir, iş gedir. Niyə çıxardırsınız loqonu? Hansı haqqına? Çıxardınız, loqonu gətirin bizə. Hanı loqo? Hanı loqo? Bərabər məhkəməyə gedəcəksən, qardaşlar. Bu qədər insanın bir araya gəlməsində səbəb ələ düşməz Məhəmməd Əliyevin mübarək üzünü görüb suallara cavab almaq istəyiydi. Odur ki, müsahiblərim artıq burada saatlarla gözləməyin bir fayda vermədiyini başa düşüb, etirazlarını tam ayrı bir ünvanda, şəxsin yaşayış ünvanına yollanaraq davam etdirməkdə gördülər. Biz də onlarla bərabər Məhəmməd Əliyevin olduğu deyilən bu cahcəlallı evə gəlib çatdıq. Ta ki açmayana kim mən burdan tərpənməyəm, kim gəlir gəlsin. Mən burdan tərpənməyəcəm. Gətirib qabağımıza tanış eləmirdi ki, bu mənim buxalter bacımdır, bu mənim xəzinədar yoldaşımdır. Gəlsinlər indi, həmin xanımlar gəlsinlər, çıxsınlar bizim qabağımıza. Gəlsin, çıxsın, biri bizə cavab versin. Aprel ayından müqavilə bağlamışam mən ondan. 70-100 gün ərzində təhvil verməli idi mənim evimi. Mənim əşyalarım 166-ın anbarında, ora ödəniş eləyirəm, kirayədə qalıram, kirayəyə ödəniş eləyirəm. Mənim bu qədər pulumu kim qaytaracaq? Uzun sözün qısası, edilən etirazlar bir nəticə vermək bilmirdi. Qeybət çəkilən Məhəmməd Əliyev nə olur olsun şikayətçilərin qarşısına çıxıb cavab verməməkdə israrlı idi, ya da bəlkə də verəcək cavabı yox idi. Artıq 2 saatdır buradayıq, hələ qapını açan yoxdur. 2 saatdır buradayıq. Elə bu an asayişin qorunması məqsədi ilə polis əməkdaşları sözügedən ünvana gəldilər. Yerindəcə vətəndaşların problemlərini dinləyib, rəsmi şəkildə edilən müraciətdən sonra müvafiq addımların atılacağını bildirdi. Baş qaldıran etiraz bu hayqü ilə bağlı Daxili İşlər Nazirliyindən isə bildirildi ki, vətəndaşlar tərəfindən lazımi müraciətlər edilib və tərəfimizdən müvafiq araşdırmalar aparılır. Vətəndaşların müraciəti üzrə hazırda ərazi üzrə polis orqanında araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq müvafiq qərar qəbul ediləcək. Yəqin dələduzun qurbanı olduğunu iddia edən onlarla vətəndaş verilən cavabı eşitdi. Odur ki, yüzə dözən, yüz birə də dözər deyib, müvafiq qurumun verəcəyi cavabı gözləməkdən başqa çarə qalmır. Efirdə olduğumuz müxtəlif vaxtlarda ilkin xəbər olaraq kənd sakinlərinin fermerlərin problemlərinə işıq salıb, onların əziyyət çəkdiyi problemləri bir-bir dilə gətirmişik. Məsələn, bu problemlər sırasında ən birinci yerdə suvarma dayanır. Bu dəfə də eyni problemlə Bərdə rayonunun Kələntərli kənd sakinləri bizə müraciət edib. Onlar nə az nə çox düz 60 hektar ərazinin su üzünə həsrət qaldığını, əziyyətlərinin hədər getdiyini deyirlər. Əməkdaşlarımız elə söhbəti gedən sahələrdə sakinlərlə həmsöhbət olub, problemə çıxış yolları axtarmağa çalışıblar. Amma buna nə qədər müvəffəq olublar ya yox, reportajı izləyək. Bu da, bax, heç nə əkə bilmirik, qup-quru yanır. Bax, torpaq bu da, torpağı... Suyu lazımdır ki, onu becərəsən.
taxıl edir. Taxıldan sonra həmişə xiyar əkirdik. Nə bu, qarmal əkirdik. Yazdan ağzı bəri əkilən yerdir. Gör nə avırdı. Bərdə rayonunun Kələntərli kəndində əkin sahələri düz 5 aydır ki, su üzünə həsrət qalıb. Boş qalan, get-gedə quruyan pay torpaqlarına baxıb kök sötürən fermerlər olduqca çıxılmaz vəziyyətdə qalıb. Onların sözlərinə görə 90-cı illərin sonlarına dək əkinlərini özündən qaynayan subartizyan quyuları ilə suvarıblar. Həmin mənbələr quruluqdan sonra əkinçilərin qara günləri başlayıb. 5 ay əvvəl vəziyyət daha da pisləşib. Təəssüf ki, hazırda 60 hektarlıq əkin sahələri bir damla suya möhtac qalıb. Nəticə etibarı ilə çörəyi torpaqdan çıxan fermerlər dolanışığını təmin edə bilmir. Bu cəmaat da yazıqdır. Bax, gördünüz bu torpaq, ən azı deyim sizə ki, 5 ay bundan qabaq əkilib suvarmağa heç nəyimiz yoxdur. Yoxdur, su təmiz quruyub. Elə odur, budur, 10 ildir bax bu zulmü çəkirik. Yoxdur, suyumuz yoxdur. Nə əkinimiz var, nə biçinimiz var. Malqarasına yem tədarükü görmək üçün əkinəkən kəndlilərin dərdi isə bir başqadır. Onların sözlərinə görə həm torpağa əkdikləri toxum yanır, həm də heyvanlara yem almaq üçün əlavə pul xərcləməli olurlar. Beləliklə, kəndlilərə dəyən maddi zərərin miqdarı daha da artır. Vəziyyətimiz pisdir, torpaqlarımız sulaya bilmirik. Bizim dolanışacağımız bu torpaqdan çıxır, suda yox. Heç nə əkə bilmirik, nə biçə bilmirik, vəziyyət çox pisdir. Qapıda malımız, heyvanımız gedib pulu ilə pres alırıq. Halbuki torpaqlarımız var. Maraqlı sondadır ki, kəndlilərin dərdinin dərmanı çox uzaqda yox, cəmi 15 metr məsafədə yerləşən bu quyudur. Fermerlərin sözlərinə görə, hələ sovet dövründən istifadəyə verilən quyu indi də istismara yararlıdır. Sadəcə onu işlək vəziyyətə gətirmək üçün kiçik təmir işləri aparılmalıdır. Bax, bu bizim sovet hökumətindən qalan quyudur, köhnə quyu. Baba, su da içində, baba, daşı da atırım, bax, səs eləyir, bax. Bax, içində də su, 15 metr tokumuz da var. Əslində, suvarma üçün daha bir alternativ var ki, o da bax bu ağzı kilidli quyudur. Fermerlərin bu quyudan istifadə etmək tələbi isə olduqca maraqlı bir səbəblə rədd edilib. Bildirilib ki, burdan çıxan su içməli sudur və suvarma məqsədi ilə istifadə edilə bilməz. Şikayətçilər isə bildirir ki, bu quyu düz əkin sahəsinin ortasındadır. Üstəlik, yaşayış məntəqələrindən kilometrlərlə uzaqdadır. Bax, yerimiz bir deyə budur. Bax, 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 bax. Bu daha 3 ildir əkib, böyle şumladı, belə bir yerdə qalıb. Su dərdindən bu yerlər yanır hamısı. Bax, torpağımız budur, qardaş. Bax, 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 yanır. Bax, bu daha, bu daha. Bax, su dərdindən yanır. Bu ziddiyyət qarşısında çaşbaş qalan kənd sakinləri son çarəni ilkin xəbərə müraciət etməkdə görüb. Odur ki, problemlə bağlı yollandıq Bərdə Su Meliorasiya Sistemləri İstismar İdarəsinə. Müraciətimizi idarənin rəisi Vüqar Zeynalov cavabladı. Kələntərli kəndi ərazisində bizim ümumi 317 hektar sahəmiz var ki, onun 257 hektarı 10 subartisan quyusu vasitəsilə suvarılır. Yerdə qalan 60 hektar isə özündən qaynayan artisan vasitəsilə suvarılır. Burada isə 60 hektar sahənin suvarılmasında da heç bir problem yoxdur. O ki, qaldı fermerlərin suvarma suyu ilə təmin olunmaq tələbinə idarə rəisi bu məsələyə də aydınlıq gətirdi. Orada vətəndaşların tələbi isə hansı ki, vaxtı ilə 08778 reper nömrəli subartisyan quyusu ilə bağlıdır ki, o da balansdan silinibdir. Vətəndaşların da tələbi oldu ki, orada yeni bir subartisyan quyusu qazılsın. O da dediyim kimi bizə müraciət etmələri lazımdır. İlk öncə müraciətə baxılacaq. Ondan sonra bəli, müəssisəyə müraciət olunacaq. Daha sonrasında, yəni yaxın gələcəkdə plana sala biliriksə, nə köməklik lazımsa, onunla bağlı köməklik göstərilib, lazımı tədbirlər görüləcək. Belə görünür ki, problemin həlli yolu ancaq fermerlərin aidiyyatı üzrə müraciət etməsidir. Yalnız bundan sonra məsələ öz müsbət həllini tapa bilər. Yeri gəlmişkən, hazırda problemlə üz-üzə qalıb, probleminin qısa zamanda müsbət həllini görmək istəyənlər. Siz də artıq hara müraciət etməli olduğunuzu yaxşı bilirsiniz. Hər ehtimala qaynar xəttimiz 055-510-0202 nömrəsini bir daha diqqətinizə çatdırmaq istəyirəm. Günün 24 saatı bizə zəng edə bilərsiniz. Sosial problemləriniz, gördüyünüz hadisələr, rastlaşdığınız qanunsuzluqlarla bağlı bizə müraciət edin. Problemlərinizi operativ şəkildə işıqlandırıb, onun həllinə nail olmağa çalışacağıq. Amma bir faktı da deyim ki, bizim operativliyimiz məhz siz tamaşaçılardan asıldı. Ən əsası, biz problemi göstərməklə qalmırıq. Ya yerindəcə, ya da
qısa zaman kəsiyində nəticəni də siz tamaşaçılara təqdim edirik. Xatırlayırsınızsa, ötən buraxılışlarımızdan birində binaya gedib gələn yolun restoran tərəfindən bağlanması, restorandakı səsküylə bağlı ilkin xəbərə müraciət edən Binəqədi rayon sakinlərinin şikayətini işıqlandırmışdıq. Məsələdə ittiham olunan restoran rəhbərliyi elə yerindəcə çıxıb deyilənləri təkzib edib, məsələyə aydınlıq gətirmişdi. Ürəyi soymayan restoran rəhbərliyi bugün yenidən obyektivimiz qarşısına keçib, amma bu dəfə sənədli sübutlu faktlarla danışdı. Ətraflı əməkdaşımız Zeynəb Rövşan qızı danışacaq. Ötən buraxılışlarımızdan birində Binəqədi rayonu 8-ci mikrorayon adlanan ərazidə Azadlıq prospekti 172 ünvanında yaşayan sakinlərin qonşuluqdakı Pink House adlı restorandan şikayətini sizə təqdim etmişdik. Qonşular buradakı səsküydən, ən əsası ümumistifadə sahəsinin qanunsuz zəbt etmək məqsədi ilə həyətdəki ağacların qurudulmasından şikayətçi idilər. İddiaların hədəfi olan Pink House restoranının administratoru həmin vaxt bizə yaxınlaşaraq həm bizim, həm də şikayətçilərin suallarını cavablamışdı. İdarəçi Azər Babayev yenidən Real TV-yə müraciət edərək bütün ittihamları sözlə yox, sənədlə cavablamaq istədiyini bildirdi. Odur ki, yollandıq yenidən sözü gedən əraziyə. Əlində çıxarış və yaşayış obyektinin xəritəsi ilə bizi qarşılayan Azər Babayev bildirdi ki, özü də bu məhəllədə yaşayır. Məhz bu səbəbdən buranı işlətdiyi gündən sakinlərin rahatlığının pozulmamasına xüsusi diqqət yetirib. Bu bizim sənədlərimizdir, texniki pasport, bu bizim həyətin restoranın xəritəsidir, bu da şəhadətnaməsidir. Sənədlər hamısı qaydasındadır. Hətta çöldə heç vaxt nə musiqi olubdur, nə spirtli içki olubdur. Özüm də burada yaşayıram, bu bina qonşumdur, o biri binada da özüm yaşayıram. Yəni, mənim də ailəm, uşağım buradan keçir. Burada iki zanın içində də tədbir var, ikisi də ailəvidir. Bax, maşını çək, toydur, nişandır, belə şeylər. 11-dən sonra toy olur, 11-ə qədər hamısı qutarır, yekunlaşır. Üç yerdən də həyatımızdan yol vermişik, binanın sakinləri gedir-gəlir istifadə edir. İşini qayda qanuna uyğun şəkildə təşkil etdiyini bildirən administrator ağacların qurudulması ilə bağlı ittihama da cavab verdi. O bildirdi ki, yaşıllıqları mühafizə etməsini rəsmi sənədlə yox, öz əməli ilə sübut edəcək. Ağacları şəxsən özüm əhmişəm, bu yazda, bu kolları özüm əhmişəm. Burada nə qədər dipçəklər də var, hamısı salamatdır. Orayı isə əhmişdi, bağban su vermədi. Restoranın içində ağac var, mən qurutsam, nəsə zərər versəm, o ağaca verərəm də. Düz restoranın ortasından ağac gedir, bax, odur, yolk ağacı. Restoran tikilərkən zərər verilmədən qorunub saxlanan ağac bizi də olduqca təəccübləndirdi. Odur ki, həmin mənzərəni öz gözlərimizlə görmək istədik. Qeyd edim ki, sakinlərin müraciəti ilə bağlı sorğumuzu cavablayan Binəqədi rayon icra hakimiyyəti də mübahisəyə səbəb olan ərazinin mülkiyyətçiyə məxsus olduğunu bildirmişdi. Qurum tərəfindən aparılan araşdırmalar nəticəsində məlum oldu ki, iaşə obyekti ilə bağlı iddialar əsassızdır. Bu, sizə bugünə təqdim edəcəyim sonuncu reportaj idi. Verişimizin təkrarına isə sabah saat 12:00-da baxmaq imkanınız var. Hə, bir faktı da unutmayaq ki, problemlər hər zaman var. Onlardan çıxış yolunu isə biz göstəririk. Odur ki, diqqətiniz Real TV-də olsun. Sizinlə mən idim, İlkin Abbas. Hələlik.